Salam, günün suallarının izahına baxaq. E, X-in görürük ki, cədvəldən 7 dənə cüt elektron olan orbital var, 2-də tək e, elektron olan orbital var və bunu əsasən X elementini yazsaq X olur e, 1s2 2s2 2p6 və yazdıqsa cüt elektron orbitalları sayısaq bax 1s 1 dənədir, keşdə 1 dənə cüt elektron orbital var. 2p6-da 3 dənə beş. 3s2-də 1 dənə cüt elektron orbitalı var. 6 və 3p4-də 3p4-də 1 dənə cüt elektron olan orbital var. 2 dənə də tək. Görürsüz ki 7 dənə cüt elektron orbitalı var və 2 dənə də tək. Deməli x budur. Y də içsə 5 dənə cüt elektron orbitalı olan var. 1 dənə tək. Onda Y üçün yazsaq 1s2 2s2 2p6. Bax bura qədər cüt elektron olan orbital 5 eləyir. Bir dənə də tək dediyinə görə 3s1. İndi z-i də müəyyən eləsək, burada görürük ki, 4 dənə cüt elektron olan orbital var, bir dənə tək. 1s2 2s2 2p5. Həqiqətən 1S2 də 1s2-də bir dənə cüt elektron orbitalı var, 2s-də bir dənə var, 2p5 o demək ki, ikisi cütdü, biri tək. Görürsən? Görürük ki, 4 dənə cüt elektron olan orbital oldu, 1 dənə də tək. İndi Y ilə X arasındakı birləşmənin formulu. Baxın. Y 3S1 birinci qrupda yerləşir, metaldır. X də 6-cı qrupdur, qeyr-metaldır. Ümumiyyətlə birinci qrupla 6-cı qrupun birləşməsi onda Y olur formul. Y2 X İndi X ilə Z arasında X deməli 6-cı qruptur, Z də 7-ci qruptur. Onda X maksimum oksidləşmə dərəcəsi göstərəcək, Z minimum. Çünki ən azından biz Z-in flor olduğunu müəyyən bilməliyik. X Z-daldı. Flor da bütün birləşmələrdə -1-dir. Onda X maksimum oksidləşmə dərəcəsi göstərməlidir. İndi A ilə B-nin cəmi A 2-dir. Belə x-in indeksi 1-dir. Deməli a ilə b-nin cəmi olur a+b oldu 3. Bir də n-x m, m n 6 oldu. 6-dan da deməli n-x m-də 6-dan da 1-i çıxırıq 5. İndi bizdən a+b-nin n-m-ə nisbətini soruşur və burdan da eləyir. Deməli 3-ü də 5-ə böləndə 0.6 c bəndi. 2-ci sualda x y 3 və x 2 z 3 birləşməsində görürsüz x-in kütlə payı m-dir, yəni bərabərdir. Onda 1-ci üçün x y 3 burada x-in kütlə payını tapsaq x-i bölməliyik x+3y-ə. Burada x-in kütlə payıdır. Bəs X2, x 2z3-də x-in kütlə payını necə tapaırıq? 2x bölək 2x + 3z. Və axı kütlə payları da ikisi də bərabərdir və bunlar bir-birinə bərabər götürsək və burada biz e, alarıq ki, z = bərabər 2y. Bir də ona vaxt getməsin. Burdan bu bərabərlikdən z-in 2y-ə bərabər olduğunu tapa bilərik. İndi axı bizdən də nəyi soruşur? z y 3 birləşməsində y-nin kütlə payı. İndi burda z-in yerinə gətirib 2y yazsaq, onlar 5y və y-nin kütlə payını tapırıqsa, 3y-ni bölürük, 5y-ə vururuq 100-ə və eləyir 60% d=dir. 3-cü sualda biz bilirik ki, protondan eee elektronu çıxanda yüçüb verir. Baxın. Proton m+gələ n-dir, elektronda m-dir. Onda axı x-in də yükün 2-si müsbətdir. Onda 2 bərabərdir m + n - m. Burda m ləzidir. Onda e n-in qiymətini alırıq ki. Gətiririk burada e n-in yerinə 2 yazanda onda 9 proton olur. Birdə əgər y-nin 9 protonu varsa, onda elektronu 10dur. Deməli m-in qiymətini aldı 10. Bizdən də x-in proton sayını soruşursa, axı N-in qiyməti, axı proton sayı da cədvələ fikir verin. M+N-dir. Biz M-in qiymətini 2 almışdıq, M-in qiymətini də 10 aldıq. Onda 10-la 2-ni də topluyuram 12. Doğru cavab B bəndi. 4-cü sualda birinci növbədə C2H asetilen özünə 2 mol hidrogen birləşdirər alınır C2H6. Deməli C2H6 hidrogenlə reaksiyaya daxil olmur. Deməli burada reaksiyaya girən e, asetilen və 1 mol asetilen 2 mol hidrogenlə reaksiyaya girəndə 1 mol etan alınır. Aha, qarışıqda asetilenin molu çıxdı. 2, 2 mol asetilen isə reaksiyaya girəndə 4 mol hidrogen reaksiyaya girir. 2 mol etan alınır. Baxın, etan əvvəlcə 3 mol var idi. Təzədən 2 mol əmələ gəldi. Onda yekunda oldu 5 mol etan və 2 molda hidrogen. Bu 2 mol hidrogeni hardan aldıq? Hidrogen baxın, cəmi 6 mol idi əvvəlcə. Axı burada da 2 molu reaksiyaya girdi asetilenlə. Qaldı nə? Daha doğrusu 4 molu reaksiyaya daxil oldu, 2 molu qaldı. İndi qaz qarışığının da orta molyar çütləsini tapsa, deməli bu yuxarıdan yazaq m ortanın düsturu var da m1 n1 üstə gələ m2 n2 bölək n1 üstə gələ n3 deməli onda 5 vuraq c2h6-nın mr 30da 30 üstə gələ 2 vuraq hidrogenin mr 2 bölürük molların cəminə 7 mol və burdan da m ortanı alırıq 22 doğru cavab b b-d Beşinci sualda x 5. Deməli qısa elektron formulunu yazsaq 2s2 2p1. 3-cü qrupdur və 3-cü qrup məsələn bor ola bilər də bu. İndi 3-cü qrupla da xh3-ü deyirəm. 3-cü qrup elementi ilə də hidrogenin birləşməsində sp2 hibridləşmə olur. Sonra y7 7 üçün elektron formulunu yazsaq 2s2 2p3. Bu azotun elektronudur. Azot onda yH3-də, as amonyakda da sp3 hibridləşmə olur. Rabitə sayıları amma hər ikisində 3 dənədir. Çünki hidrogen sayına baxın, x-ə də 3 hidrogen birləşib, y-ə də. Deməli, rabitə hər ikisində 3 dənə rabitə var. Bu doğrudur. Hibridləşmə vəziyyət xeyr. XH3-də SP3 olduğu, X 3-cü qrup daxıdır. YH3-də də deməli Y azot məsələn olduğunu bilsək və e, SP3 hibridləşmə halındadır, bu da yanlıştır. Polyarlıqlar, xeyr. Deməli burada e, polar olan YH3-dür. Əgər xarici təbəqəsində elektronların hamısı rabitədə iştirak eləyirsə, o deməli Belədəkdə cütləşmiş elektron qalmırsa, o qeyripolyardır. O məsələn de, X, H3, X də XH3, X-in xarici təbəqədə 3 elektron var, hamısı rabitədə iştirak edir. Amma məsələn YH3-də rabitədə P-dəki 3 dənə iştirak edir, amma S-də içisi cütləşmiş halda qalır. Deməli bu e, polyar molekuldur. Ona görə də burada polyarlıqları da e, eyni olmadı. Ona göre ümumi olan yalnız 1 oldu. Doğru cevap A bendi.